Yeri gelmişken vaksinasiyanın 3. doz aslında tətbiqinin zəruri ibarətə fərqli mövqeylər mövcuddur. Məsələn, İsraildə 60 yaşdan yuxarı insanların 86%-i 3. doza üzrə vaksin olunub. Amerika Birləşmiş Ştatları isə 3. dozaya ehtiyac duymur. Vaksin hazırlayan şirkətlər isə mutasiyanı əsas səbəb gətirir. Bildirirlər ki, qəbul olunan 1 və 2. dozalara 6 ay sonra təsir gücünü itirir. Sujeti izləyək. Koronavirusun mutasiya nəticəsində müxtəlif ştamlar yaranır. Buna görə də xəstəliklə mübarizə zaman keçdikcə çətinləşir. Bu ilin iyun ayından etibarən Amerika tədqiqatçıları yeni ştamlarla mübarizə üzrə araşdırmaların nəticəsini açıqlayıblar. Yayılan məlumata görə Matrix RNT metodu ilə hazırlanan vaksinlərin tətbiq edilməsinin effektivliyi vurgulanıb. Araşdırmanın məğzi isə 3-cü doza vaksinlərin tətbiqini özündə ehtiva edir. 3-cü doza üzrə vaksinasiya əsas etibarilə Pfizer markalı peyvəndi qəbul edən insanlara aid olur. Çünki adı çəkilən preparat məhz mRNT metodu ilə hazırlandığı üçün növbəti dozanın qəbulu virusun yeni ştamlarına qarşı dayanıqlı immunitet formalaşdırmağa kömək göstərir. Hər bir halda 3-cü doza preparatın tətbiqi ilkin mərhələdə risk qrupundakı insanlara aiddir. Şirkətin rəsmi mövqeyi 3-cü dozanın tətbiqini dəstəkləsə də, Birləşmiş Ştatlar hökuməti məsələyə fərqli yanaşır. Belə ki, ölkənin Sanitar Nəzarət Təşkilatı və Səhiyyə Nazirliyi tam vaksinasiyadan keçən vətəndaşların 3-cü dozaya ehtiyac duymadıqlarını bildirib. Daha sonra eyni dövlət qurumları vaksinasiyanın 3-cü mərhələsinin nəzərdə saxlanıldığını da açıqlayıb. Qütbləşən mövqelər virusun dərin araşdırılmaması və mutasiyaya uğraması ilə əlaqələndirilir. Pfizer və BioNTech şirkətlərinin vaksinin 3-cü dozası ilə bağlı araşdırmaları və qənaətlərinin qaynaqlarından biri də preparatın təsir müddəti ilə əlaqələndirilir. Bir çox vaksin hazırlayan farmasevtik kampaniyalar preparatın 6 aydan sonra zəiflədiyini ötən dövrlərdə açıqlamışdılar. Bir tərəfdən virusun yeni variantları, digər tərəfdən 6 aylıq təsir gücü olan vaksin preparatları 3-cü dozanın tətbiqi kimi məsələləri aktuallaşdırır. Bu istiqamətdə açıqlamalar təkcə Birləşmiş Ştatlarda müşahidə edilmir. Məsələn, Fransanın Səhiyyə Nazirliyi booster doza adlandırdığı 3-cü vaksin dozasının zəruriliyi barədə açıqlama yayıb. Fransada booster dozanın 65 və daha yuxarı yaşlı insanlara tətbiqi nəzərdə tutulub. Ölkədə risk qrupuna aid olan və vaksinasiyadan keçən vətəndaşların sayı 5 milyon nəfər təşkil edir. 3-cü dozanın tətbiqi bu ilin oktyabr ayının sonlarında start götürəcək. İsrail isə virusun 4-cü dalğası ilə mübarizə aparır. Bununla əlaqədar ölkədə 30 yaşdan yuxarı insanlar 3-cü doza üzrə vaksinasiya olunurlar. Artıq 1,5 milyon İsrail vətəndaşı booster dozanı qəbul edib. Qeyd etmək lazımdır ki, İsraildə 60 yaşdan yuxarı insanların 86%-i 3-cü doza üzrə vaksin olunub. Müxtəlif ölkələrin koronavirusla mübarizəsi individual xarakter daşıyır. Mübarizə metodları əsasən ölkənin sosial-iqtisadi vəziyyətindən, eləcə də virusun yayılma və təsir etmə arealından asılı olaraq dəyişir. Bu isə o deməkdir ki, ölkələr mübarizə metodlarını spesifik seçməlidirlər.